99-dan çoxdur. Bir də səhih hadisdə Allah təala buyurur ki, Peygəmbərimiz sallallahu əleyhi və səlləm buyurub ki, hansı altı dəərə sayırsan? Hə, ha, ha, gözəl sualdır. Qardaş sual verir ki, o hadisdə ki gəlir. Allahın 99 adı var. Hansı adlar? O adlar ki onu sayan cənnətə daxil olar. Təbii ki, burada bir faydanı qeyd edeyim. Mən ahsa ha daxil cənnə kim bu adları say-sa cənnətə daxil olar? Bu özündə tək saymağı ehtiva etmir. Özündə bir çox şey ehtiva edir və onlardan ən birincisi və ən əsası ümumi ilə hər şey belədir, çox şey. Məsələn, iman nədən ibarətdir? 3 şeydən. Bunu qayda kimi bilin. Şəriətdə çox şey budur. Qəlb, dil, əməl. İman nədir? Qəlb deyil, əməl. Şükür nədir? Qəlb deyil, əməl. İnsan qəlbində elhamdülillah deyir, amma dildə deyir. Qəlb məsələn narasıdır. Və qəlb narasıdır, dildə elhamdülillah deyir, amma neməti asilidə istifadə edir. Şükür tamamlandı, yoxsa naqis oldu? Naqis oldu. Nemət gəldi, az və ya çox. Qəlbən O nemətə qarşı şükür nədir? İnsan o neməti Allahdan bilməsi, az da olsa ona razı olması, təsəvvür edir, nemət gəlir, qul o neməti Allahdan bilir. Ona görə bax məsələn Süleyman əleyhissalamla Firaunun və digərlərinin müqayisəsinə Quranda onlar əllərində olan mülkü özlərinə nisbət edirdilər. Öz bacarıqlarına, atalarına. Süleyman əleyhissalam isə əlində olan mülkü kimə nisbət etdi? Allah səvhəlləyə. Yəni qula nemət gəlir, onu Allahdan bilir. Az olsa da onunla razıdır. Deməli bu qul o nemətə qarşı qəlbən şükr edəndir. Sonra bunu dilinə gətirir. Bu kifayət elmir. Elhamdülillah. Allah'a şükr etməsi, dilə gətirməsi bu önəmlidir. Hə, ola bilsin, bunu da edir amma neməti harama sərf edir. Yox, şükür tamamlanmadı. Bunu misal üçün gətirdim. Şükür də belədir. Qəlb, dil, əməl. Ona görə izah etdim ki, ola bilsin sual yarana, ki, yəni bu necə olur? Həmçinin tövbə də belədir. Tövbə, qəlb, dil, əməl. İnsan məsələn tövbənin əsli nədir? Peşmançılıq. Ona görə hədisdə gəlir ki, tövbə peşmançılıqdır. Necə? Arafa həçdir. Tövbə də peşmançılıqdır. Yəni tövbənin əsli budur. Amma kifayət edir, eləmir. İkinci nədir? Mütləq o günaha görə insan Allahdan bağışlanma diləməlidir, yalvarmalıdır. Niyə? Çünki onsuz da nə çox günah edənlər var ki, peşmandlar. Gedir oğurluq edir, peşman olur. Amma tökəbbürlüyündən, laqeydçilikdən, başqa səbəblərdən dilinə gətirmir. Allahdan bağışlanma diləmir. Bu təsəvvürlə insana nisbətdə əyibdir. Xalığa nisbətdə necə? Məsələn, övlad ana atasının üzünə ağ olub. 10 dəqiqə keçdi, qalbi sındı, peşman oldu övladın. Amma içində bir təşəbbürlüy var. Qalbını sındırıb, amma o təşəbbürlüy yox. Gəlib anasından, atasından üzr istəmir. Tamamlandı, tamamlanmadı. Tamamlanmadı. Nə çoxda ki, qalbi peşman olub. Amma sən kibirə sıxışdırmırsan ki, Gəlib məsələn anavın, atavın əlindən öpəsən, üzündən öpəsən, e, deyəsən ki, məni bağışla. Yo bu dilə gəlmə. Əgər bu məxluqa nisbətdə əyibdirsə, Xalığa nisbətdə necə? Ona görə tövbənin əsliləri nədir? Peşmançılıq, sonra gəlir nə? Mütləl. Bunu dilinə gətirməli idi, Allahdan bağışlanma diləməli idi və üçüncü yəni də əməl. O günaha qayıtmamalı idi. Əgər o, yəni təsəvvürlə insan oğurluq edir. Kəlbən Gəl, peşmandır. O, ola bilər. İstəmir, amma hansızsa məcburiyyətdən edir. Oğurluq edir. Yəni o işin başındadır və oğurluq edir və deyir ki, Allah məni bağışla. Və dilinə də gətirir. Amma əməli isə bu tövbədir? Tövbə deyil. Deməli üç şey tamamlanmalıdır. Və digər məsələlər də belədir. Həmçinin qardaşın dediyi o daha doğrusu hədisdə mən əhsahədə xalal cənnə kim Allahın bu 99 adını saysa cənnətə daxil olar. Bu da üçə şey ehtiva edir. Qəlb, dil və əməl. Qəlben etiqad etməlidir. O sifətlərin dəlalət etdiyi bütün o adların dəlalət etdiyi bütün mənaları, bütün sifətləri qəbul etməlidir. Dil. Nəcəhdisə qəlim. Mən əhsahə. Bəli. Sual budur ki, yəni zikr kimi, yəni Allahın adlarını, bəli. Yəni bu adlarla Allah'a dua etmək, Allahdan istəmək, and içəndə Allahın adlarına and içmək və üçüncüsü də ki, bunlara uyğun yaşamaq. Bu önəmlidir. Elə sələflər olub, məsələn, Hasan el-Basri, tabiinlərdən, rahmehullah, ona sual verəndə ki, sənin həyatını nə dəyişdi? Allah Azza ve Celle'nin ad və sifətlərindən bir neçəsini zikr edir. Deyir, bax bunlar. Allah qalıblərdə olanı bilir. Məsələ həmin ayəni zikr edir. Alimun bizati sudur. Bu ayəni zikr edir. Və o məakum eynə məkumtum sarda sallah ordadır. Deyir bu ayələr məni dəyişdi. Yəni Allahın hansı sifətini qeyd etdi? Maiyyə. Və Allahın hansı adını qeyd etdi? Basir. Allahın qulları ilə bir yerdə olması, Allahın qullarını görməsi, hə? Deyir mənim həyatım bu dəyişdi. Gör Allah zəvacəllərin adı və sifətləri o Allahın adı və sifətlərinə olan etiqad, bağlılıq və Allahı olan etiqad, Allahı olan bağlılıqdır. Gör insan həyatı necə dəyişir. Ona görə fikir verin, Peyğəmbər sallallahu əleyhi və səlləm zamanında hansa bir müşrik müşrik "Lə iləhə illallah" deyirdi. İslama girirdi, düzdür? Bu kəlmə onun həyatını dəyişirdi ya yox? Dəyişirdi. Sən səhər, axşam yüz dəfə deyirsən, bir dəyişiklik yoxdur. Bir kəlmə ilə insanın həyatı nə olurdu? Dəyişirdi. Görürsən, insan nəyə etiqad edirdi? Görürsən, insan o kəlməni necə deyirdi? Hə. Və qardaşın sualı nədir? Qardaşın sualı budur ki, o hadisədə ki, gəlib kim bu 99 adı zikrləsə, cənnətə daxil olar. O hədisin özündə o 99 ad gəlirmi? ki biz bilək onlar hansılardı. Ha hə, cavab budur ki gəlmir. Həmin hədisin özündə gəlmir. Buxarı və Müslimdə olan hədisdə. Amma digər hədislərdə gəlib. Məsələn İmam Tirmizinin Sünənində. İmam Tirmizi rəhməhullahun Sünənində hədis eyni ilə bucür gəlir ki innalillahi 99 isman Allahın 99 adı var. 100-dən bir əksi Kim saysa cənnətə daxil olar və sonra həmin o 99 ad zikr olunur. Aydındır? Hə bu hədis zəifdir. İki göndər. Birinci ona görə ki e, peyğambərə nisbəti səhih deyil. Allah rəsuluna nisbəti səhih deyil. Səhih olan hədisin əvvəlidir. Allah rəsuluna nisbəti səhihdir, yəni sənəd baxın buna. Bu bir. İkincisi hətta Hətta fərziləsək ki, Allah rəsuluna və hədisin nisbəti səhihdir. Yəni hədisin əsərin sənədi səhihdir. Yenə də e, o hədisin ikinci hissəsi Allah rəsulunun sözü deyil. Buna mudrac deyirlər. Yəni hədisi rəvayət edən ravinin həccəsi əlaməsi. Bu səhabə tərəfindən də ola bilər tabiin tərəfindən də hansısa bir ravi tərəfindən də. Necə əlavəsi? Bu hədisi təhrif babından deyil. Yox, sadəcə olaraq hədisi izah babından. Aydındır. Məsələn, ə, tutalım, səhabə Allah Resulüm hansısa bir hədisi nəql edir. Hansı bir hədisi? Hə. Və sorum o hədisi izah babından nəsə deyir. Məsələn misal deyim. Buhar və Müslimdə gələn hədisdir. Abdullah ibn Mesud radiyallahu anhunun sözüdür. E, deməli e, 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 ibn Mesud deyir ki, Allah Rəsululu məni bizim mənim əlimdən tutdu və namazda oxumağım üçün mənə Fatiyəni öyrədirmiş kimi ət-təhiyyəti öyrətdi. Tahiyyatu lillahi wassalawatu wattayyibat bunu öyrətdi. Və həcc hədsi cək deyir. Həccin ləfzini. Bu kimin sözüdür? Allah rəsulunun. Bu hədisdə gələn ləfzlər Allah rəsulunun sözüdür. Sonra həccin axırında belə bir ləfz gəlir. Bunu oxudunmu? Namazın tamamı. İstəsən otur, istəsən dur. Bu axırıncı lafsı ki var. Məsəl İmam Xattabi Rəhmənullah deyir ki, bu Allah arasının sözü deyil. Bu İbn Məsudun sözüdür. Yəni Abdullah İbn Məsud Rəziyallahu anhunun o hədisdən anladığı idi ki, ət-təhiyyəti oxumaqla namaz tamamlanır. Ona görə Hənəfi məsəbi buna istinad edib, onlara görə məsələn salam namazın rukun deyil. Bu atsı əsasən. Təbii bu fıqıh mövsüdür, bura kirmək istəmirəm. Hə. Yəni demək istəyirəm ki, o hədisin sonundakı əlavə İbn Məhsudun öz sözüdür. Bunu hardan bilirlər alimlər? O hədisin digər rəvayət yollarından. Bu da ayrı bir mövzudur. Xülasə budur ki, o İmam Tirmizinin, Rəhməhullahun Sünənində gələn o hədis həm sənəd baxımından səhih deyil, hətta sənəd baxımından səhih olsa da alimlər qeyd ediblər ki, o Hadisdə gələn o əlavə ki var 99 adın çəkilməsi Allah Rəsuluna nisbəti nisbət olunmur, hətta səhih olsa belə. O sahabənin və təbiinin hədis rivayet edən ravilərdən birinin hədisi əlaməsidir. Yəni ictihadıdır. Ki hadisdə zikr olunan o 99 ad məsbubnardır. Belə. Doğru odur ki, qeyd olunur. Belə də ki bizə bəlli olan, bizə bəlli olan əslində məsələ elə də çətin deyil. Çünki hədisdə nəsə isim gəlib. 99. 99. Bəs bizə bəlli olan nə qədə Allahın ismi var? Təxmini. Təxmini 110. 11 artıq. Elhamdullah. Yəni təxmini Quran və sünnədə bizə bəlli olan Allah azza və jəllənin 110, 109, 110 adı var. Yəni 100-dən çoxdur. Hə. Elə onları öyrənsən Onlarla Allah'a dua etsən, etiqad etsən, hə? Bu hədsin içinə girir, girmir? Girir. Yəni bizə bəlli olan Allah'ın adları 1000 ad olsaydı, bu sualın yeri var. Bir. Aydındır? Yəni 1000 ad içində görürsən, o 99 hansıdır? Onsuz da Quran və sünnədə bizə bəlli olan 109-110 ad var, təxmini. Yəni, ona görə o işkəl bir növ aradan qalxır. Doğrusunu Allah bilir. Onda var. Doğru Ya Ramzas sala sahaba. Üzürlü bilir. Yəni suala ona görə geniş cavab verdim. Yəni fayda var idi ona görə. Barkallahu fikun. Demək bu sahaba adlarla hər birin səhi adı adlarla dua ilə Ya Ramzas sala mətub bu da adlarla salamla. Yox, o dualar o qardaş sual verir ki, sahabə dua edir Allah azza və cəlləyə bəzi adları ilə. Ə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bu adlarla edilən dua radd olunmaz. Hə. Bu mövzu ayrı mövzudur. Bu mövzu hansı mövzudur? Allahın adları içərisində əzəm olan daha böyük adlar var ki, hansı ki, o adlar ilə duaların radd olunmadığı. Hə. Bu barədə alimlər ixtilaf ediblər. Bu barədə alimlər ixtilaf ediblər. Bu ixtilafda da bir işgəl yoxdur niyə çünki əsasən 3 qövlüdür. eee və yəni ümumən toplasaq 6 7 ad edir. Elə o 6 7 yəni alimlərin ixtilafı o 6 7 addan çıxmır kənara. Hansılar da Allah Ar-Rahman, Ar-Rahim, El-Hayy, El-Qayyum, Seljalal və El-Kram. He. Elə bu adlarla Allah'a dua iləsən ixtilafdan çıxırsan və işgəldə heç bir işgəldə qalmır. Aydındır? Yəni burada da axtarmağa ehtiyac yoxdur ki, görəsən e, o hansı ad dartdı. Onsuz da alimlər ixtilaf ediblər bu 6-7 ad arasında. Bəziləri ar Er-Rahman Er-Rahim deyib, bəziləri Ya Hayyu Ya Qayyum deyib. Sən topla 6 ad və Allah ləfzində əlavə et 7 ad və daimə çalış bu adlarla dua et və digər adlarda umut et. Voilà.